Bu il aprelin 12-də Azərbaycanda avtomobil sektorundan yazan jurnalistlərin və ekspertlərin forumu keçiriləcək və jurnalistlərə hibrid avtomobillərin verilməsi təklif olunacaq. Bunu avtomobil bazarı üzrə ekspert Eldəniz Cəfərov deyib. Bu forumda hökumətə bir sıra təkliflər irəli sürüləcək. Düşünürük ki, hökumətə jurnalistlərə elektromobillərin və ya hibrid avtomobillərin verilməsi ilə bağlı təkliflər irəli sürək. Ola bilsin ki, bu hansısa xarici brend yaxud yerli istehsalçının müvafiq modeli olsun.